Herkese selam. Kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çok şad oldum. Kanalıma abone değilsiniz, abone olmayı, videolarımı beğenmeyi, rey yazmayı ve bildirimleri açmayı unutmayın. Videodan da gördüğünüz gibi yemek hazırlayacağım. Bu akşam yemeğimiz de bizim. Bulama hazırlayacağım. Et evvelce yoğuram. Sonra soğan doğrayacağım kazan dibine. Sonra soğan yığıb, eti yığıram, soğanı yığıram, etini, pomidorunu əlavə edib, duz istiyod qatıb, üzerine çıxana kimi, yəni etin üzerine çıxana kimi su əlavə edib, vamodda bişirirəm. Bu bişməyində olacaq. Mən sizə makaron və lanket hazırlayacağım günorta yemeği için. Onlar da hazır olandan sonra yemeğimizi yiyib, salona gedəcəm. Elşad iş arası gələcək, yemeğini yiyəcək. Ve beni salona aparmalıdı. Hemşe gittiğim güzellik salonunun yerini, ünvanını değişiblər. Hem lazere gitmek, hem de dırnağımı gitmek için var. Görürük, hem yeni işçiler götürüblər, hem salon daha güzel olubdu. Gitmişken sizin için de salonu çekerim. Ünvanı falan maraqlanıram. Sizinle de paylaşıram. Bilirsiniz ki, mən çok sevimliyim. Belki ona hiç değişmirəm, yəqin ki. Dırnaqlarımı çok güzel. İllak edin öz dırnağıma. Gördüğünüz gibi yemeğim artık hazırdır. Bazı böyle ödedik mi şimdileri. Sonra buradan böyle. Şaba. Aferin. Şimdi medişin yine var. Tapın verin mi? Hatta ne var? Gördün. Gördüm. Ah, bunlar medişindi. Ama biraz yaşlılar. Apar ver. Leyla bazı şeye atabileni istersin. Bak burası biraz yaşlı bunda. Aha bunun harası yaşlı. Yaşlı. Sen ver özü bilecek. Gözde gözde verim yine de. Hamsın verim apar. O bir şey hamsı yaşlı. Hamsı diyor. Tapın ben de şimdiler. Ben şimdiler burada da. Bir tane koftası olmalı daha. Yok. Ha, tamam, şalvarı koruyup apar. Ay! Hiç ne olmaz, gelip alarsın. Görürsen hansı ne diye? Hansı ne diye? Hansı ne diye?
arkadaşlar. Vidvan çıkardan kim başlayacak arkadaşlar? Belki hiç arkadaşlara çekmiyorum Nazlı. Yeter. Yeter. Arkadaşlar de. Allah seni. Şaka yaptım. Ne? Orasını yok. Orasını dartarsan ağzını düzeyle ya. Ana. Ana bunlar olmuş. Onlar niye olmuş? Haber. Hal-hazırda videonun başında bəhs etdiyim həmən gözəllik salonundayam. Salon çox gözəl düzəldilib, zövqlədi. Kiçik olmasına baxmayaraq hər cür şəraiti var. Saç yumaq olsun, manikür, pedikür, dırnaq ustaları var. Sonra masaj xidməti var, lazer xidməti var, saç, makyaj. Hər şey var. Bir salonda ola biləcək hər şey var. Çox da gözəl olub, çox da işıqlıdır. Mən çox bəyəndim şəxsən. Hətta dırnaq ustaları üçün aparatların hamısı yenilənibdir. Çox gözəl, tərtəmiz. Çox bəyəndim. Bu dəfə qismət olmadı mənə. Dırnaq ustamın yanında klienti var idi. Yəni, klient bizim dilimizdə necədir, indi xatırlamıram. Yəni zanətiydi, çünki mən əvvəlcədən yazılmamışdım, gedəcəyimi də əvvəlcədən bilmədiyimə görə yazıla bilməmişdim. Sağ olsun Lalə xanım lazerə məni qəbul elədi. Səhər yazılmışdım onun üçün. Amma dırnağa yazıla bilmədim. Dırnağa yazılmaq üçün 1-2 gün öncədən xəbər vermək lazımdır. Çünki qabaqçadan yazılmayanda yer olmur. Digər dırnaq ustası da var, yeni işə götürüblər. Təbii ki, dırnaq ustam onu da yoxlayıb, baxıb hər halda yaxşı olmasaydı işə götürməzdilər deyə düşünürəm. Amma mən Rəvanə xanımı başqa ustalara dəyişmək istəmədiyimə görə oturmadım. İnşallah üzümüzə gələn həftənin birində gedərəm, dırnaqlarımı yeniləyərəm. Getmişkən sizin üçün də ətraflı çəkərəm. Çalışacağım, səhər gedim. Boşluq olsun, ətraflı sizə məlumat verə bilim nələr var deyə. Bir daha niyə eynək taxmadığımı deyə bilərsiniz. Burnuma görə eynək istəmədim. Ona görə də gözümə yaxın hissələrdə gözümə şüa düşməsin deyə zaten gözümü qapayırdım. Ona görə də heç bir narahatçılıq olmadı. İndi isə Nazlın Tetris oyuncaqları ilə oynayırıq. Oyuncağın oyun hissələrinin ikisini itirmişdik. Oyun tamamen bitəndən sonra tapdım, yerinə yerləşdirdim. Heç bir halda alınmırdı. Ana, ben çabuk olundum. Bak. 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 39 40 Bu dizləri mənə göstərin, Nazlı, halısına. Dizləri götürür, bu əyrilər lazım. Ay, əyrilər. Aa, bu da biri. Əyrilər. Yürüdüm mən. Əyrilər. Qulağı vermiş ama da İnşallah kalmaz. Bu bunun da ana. İndi də bir artı kaldı.
O itirir. Bayaqdan çatmır. O itib yoxdur. Bayaqdan çatmırdı da kırılsa. İndi nətər oldu o qaldı Nazlı? Gəl bir dənə qalır, gəl iki dənəli qalır. Mən nəyəsə düz yığmıram. Oldu, özür dilerim. Bak, bak, bak. Ne kadar var onu çıkartma koyarsan. İş gördü geçsin kızı. Bir şey değil. Kalmayacak haydi. Ay kız. Kaldı da iş orasıydı. Bayaktan böyle kalırdı yetim. Gördü anı koyarsan. Şimdi bir türlü kaldı. Ben bilirim ne kadar olacağım. Öyle gelir. Yok bir ana. Yok bir Nazlı Diyan. Ana oynuyor. Nerede? Ben oynuyorum. Nerede oynuyor? Toplu az kaldı indi. Baba. Bak. Bunu buradan alsam. Bence bunu buradan alalım. Beklesene be kızım. Bunu bundan alayım. Bunun yağına koyalım. Bunu var attı. İki tane de var. Yine iki tane satmadı. Hani o bayağı uzun? Yok. Ara gitti o. Ana yoktu da. Niye kalmadı? Açılabilir Tosma'ya onun iki tane atın. Ne buradaki? Bayağı gerek sayardım. İnce de ne olsaydı. O şekli var görürsen. Atmışam kadar. Nazlı niye olmur? Ne olmur? Niye olmur? Ne olur lan? Bu olmur da. Niye olur? İkinci nerede olur? Ne olur? Nazlı. İkinci nerede olursun? Alma pişireyim. Sen oynarsın. Alma. Özür istiyorsan bir şey. Ama Layla. Yok hayır. Ben onu. Yine girdi. Yok hayır. Onu da soruyorum aparasın. Düş kulağına. Peçene kalır. O bir şeyle aparım. İndi isə xəmir hazırlayıram, xəmir yoğuracam, sütlə, droj, vanil, bildiyimiz həmişəki belə deyək, bulka xəmirindən xalamın şirniyyat istəyi üzərinə bulka eləmək qərarına gəldim. Daha doğrusu xalamın təklifi ilə ki, bəlkə bulka eləyək, dedim ki, yaxşı. Bildiyimiz undur, yağdır, yumurtadır, sütdür, pesokdur. Droj, vanil və qabartma tozundan istifadə elədim. Biraz da ilıq su əlavə elədim. Südü qızdırmışdım. Südün üstündə ilıq su əlavə elədim. Sonra başladım yoğurmağa. Tamamən yoğurandan sonra bir də nəzərinizə çatdırım ki, duru yağ vurun həmişə xəmirə. Çünki onda ələ yapışmır, tez toparlanır və yup-yumuşaq olur. Xəmirimi toparlayıb istiricileyəcəm ağzını, sonra da qoyuram gəlməyə. Bəzi yerlərdə xəmir gəlməkdədir deyirlər, bəzi yerlərdə köpməkdədir deyirlər. Bilmirəm siz necə adlandırırsınız. Bizdə xəmiri gəlməyə qoyurlar, yəni şişir, yumuşalır və qəşəng olur. Xəmir özünü tutmaqda olsun. Mən də biraz əl işinə məşğul olacağım bu arada. Sonra gələcəm, bulkumu bişirəcəm. Bulkudan öncə də böyük ehtimal ki, axşam yeməyimizi yeyərik. Çünki nə qədər çox qalsa, o qədər yumuşaq olur. İndi isə yenə sabunlardan bəzək hazırlayacam. Dolaba falan qoymaq üçün. Bunları uzun zamandır almışam. Belə qalanda sabun lazım olanda tez açıb istifadə edirəm. Amma mən sabun yığmağı çox sevirəm deyə.
Bunların içerisine koyacağım ve bu halda geyimlerin, pastillerin, ister dəsmalların arasına sabun koyursunuz. Onda daha güzel ətir gəlir dolabınızdan. Ona görə də bu cür hazırlayıb qoyanda həm açıb istifadə eləməyə əliniz gəlmir, həm də daima dolabınızda olur. Belə, indi bunları açım, bunun içərisində dikəcəm, neynəyəcəyimi göstərəcəm. Belə bir video əslində kanalımda var, uzun zaman öncə paylaşmışam. İndi görməyənlər üçün yenidən çəkim istədim. Üzünün bəzəyini hələ heç nə qərar verməmişəm. Yatağı qaldıranda oradan çıxardıram üzərinə nə vuracağımı. Hələ ki, bunları eləyim. Bunun her tarafını dikeceğim. Barxıtın üzünü çölə qoyursunuz, digər mat üzü içəridə qalır.